Всех топонимов мы придерживаемся. Азербайджан, вот есть название азербайджанских. Bir daha burdan mən elan eləmək istəyirəm ki, biz bütün toponimləri dəstəkləyirik. Biz Azərbaycan tərəfinin yer adlarını necə var elə də yazırıq. Məsələn, yazırıq Xankəndi, yazırıq Ağdərə. Bizim general ştabın xəritələrində isə adlar Sovet dövründən qalıb. Stepanakert, Mardakert yazılıb. Toponimlərə nə aiddirsə biz ona hörmət edərək, Azərbaycanda necə səslənirsə elə də yazırıq. Türkiyə-Rusiya birgə monitoring mərkəzində bütün sənədlərdə də yer adları Azərbaycan tərəfinin bizə göndərdiyi kimi yazılır. Rusiya Müdafiə Nazirliyinin saytında adlar başqa cür yazılır. Biz sülhməramlılar necə lazımdırsa elə də yazırıq. Siz bizim sənədləri yoxlaya da bilərsiniz. Təəssüf ki, mən onlara görə cavab verə bilmərəm. Orada hansısa saytda səhv yazıla bilər. Biz necə lazımdırsa elə də yazırıq. Я сегодня только на совещании об этом говорил. Пишем давным-давно уже так, как положено.